Və ötən gün çox təəssüf edici bir xəbər aldıq. Azərbaycanın əməkdar artisti, tanınmış aktyor bir neçə saat əvvəl dəfn edilib. Əməkdar artist Ələsgər Məmmədoğlu ötən gün axşam saatlarında dünyasını dəyişib. Biz bu aktyoru daha çox Ələsgər, nə var Ələsgər, bax bu cür statlarla tanıyırıq. Təəssüf ki, bir çoxlarını güldürən aktyor elə ötən gün axşamdan onu sevənləri kədərləndirməyə bacardı. Dünən gecə vəfat edən əməkdar artist Ələsgər Məmmədoğlu ilə bugün vida mərasimi keçirilib. Mərhumun evində keçirilən vida mərasiminə onun yaxınları və sənət dostları toplaşıb. Bir tamaşalarda oynadığımız vaxtda onu görürdüm ki, səliqə, səhman, o köhnə məktəb deyirik ki, vaxtından da bir saat, iki saat qabaq işə gəlmək. Təbəssümü ilə, o mihrbançılığı ilə, o sadəliyi ilə, o istiqanlılığı ilə həmişə tamaşaçıların, onu sevənlərin xatirində yaşayacaq. Ələsgər Məmmədoğlu ötən gün axşam saat 21:00 radələrində öz evində dünyasını dəyişib. Aktyorun səhhəti qəfil pisləşib. Təcili yardım gəlsə də onu xilas etmək mümkün olmuyor. Aktyorun həyat yoldaşı onun ağır xəstə olduğunu, lakin bu barədə aktyorun özünə məlumat vermədiklərini bildirdi. Mərhum bugün Bakıdakı Qurdqapısı qəbirstanlığında anasının yanında dəfn olunub. Ələsgər Məmmədoğlu bir çox teletamaşalarda və filmlərdə aktyor kimi fəaliyyət göstərib və 2012-ci ildən göstərdiyi fəaliyyətə və yaratdığı unudulmaz obrazlara görə Azərbaycan Respublikasının əməkdar artisti fəxri adına layiq görülüb. Nə oldu? Gəlin başlayaq da. Mən işi qurmalıyam axı. Ələsgər! Nə var Ələsgər? Ələsgər!